Şəhriməlm dağın o bir tərəfinə keçdi. Artıq demək olar ki, burdan ilk Prado'nun üzü bu dağlara düşdü. Və burdan da aşağı Araçaydır. Qarşı tərəfdə deməli bu dağın arxasında Nehrəm stansiyası var. Arxada isə Dərəşam stansiyası. Bu İranan gedən yol Gür Sarazın qırağı ilə o da gedir. Məşhur Müqəddəs Stefan kilsəsi var. Həmin kilsə vaxtilə Naxtəvan torpağına məxsus olub. İndi də onun üzərində o yazılar durur. Orda çoxsululu dağlar var, amma burada təəssürlər olsun ki, su yoxdur. Baxın, müəllim getdi, dağdan getdi, yendi. İndi bir az yaxınlaşdırım. Yavaş-yavaş. Yavaş-yavaş. Qalxır o biri tərəfə. Demək, onlarçı yol elədi. Yəni biraz da getsək ordan aydınca yolu görə bilərik. İlk dağlara ilk cığırı açır Süleyman müəllim. Qara Ceyranlıdır, maşallah tırmaçdı. İstəsən hər cürə yol eləyə bilərsən. Artıq gördüyünüz kimi Süleyman müəllim xeylək aralaşdı, getdi. İndi o dağdan o yana də yol tapacaq, toxmayacaq. Bilmirəm amma Süleyman müəllim yol tapar, çünki o təpələrlə gedir, təpələrlə geri dönüb eee Nehrəmdan bura yol gəlir. Qoyalı yolu bu dəqiqə biz görmürük, amma vaxt ilə mən gəlmişəm, yemişəm o dərələrə. Amma bu tərəfə keçə bilməmişik. İndisə Sönməllə gedir, iç cığırı dağlarda açır. Buralar çox maraqlıdır. Buranın təbiəti, heyvanat ələmi, deyirlər ki, dağ keçisi, bezar keçiləri, muflonlar əsasən burada yaşayırlar. Burada bəbir də var. Eyni zamanda cəklik Qafqazlılar olmasa da bağrıqara deyilən bir quş var, o da burada yaşayır. Nehrəmin demək olar ki, ərazisidir. Bura qoruq ərazisidir. Dağ keçiləri bu ərazidə qorunur. Sevməmli şey, desən orduna yana keçə bilmədi. İndi eşitsəniz cəkliyin səsi gəlir. Ha, cəkliklərin səsi gəlir. Bu dərələr doludur cəkliklərlə, keçilərlə. Düzdür, bəzən o namərdovçular burada o deyilirlər. Vaxtilə eləirdilər. İndi e, o izlər yoxdur. E, dağları gəzəndə hiss eləyirsən də patron iglizləri atılmış patronların iglizləri zədi olur, amma indi onlar da yoxdular. Sön müəllim dayandı. Yəqin ki orada yol olsa hərälləyəcək, olmasa qayıdıb gələcək.